Axşam düşəndə Respublikanın paytaxtında mədəniyyət saraylarının, konsert salonlarının, teatrların qapıları açılır. Mirzə Fətəli Axundov adına Dövlət Opera və Balet Teatrı. Bugün burada Üzeyir Hacıbəyovun Koroğlu operası nümayiş olunacaq. Bu əsər tamaşaçını keçmiş zamanlara, 3 əsr əvvələ aparır. O dövrdə İgid Koroğlunun başçılıq etdiyi zəhmətkeş xalq birləşərək xan əsarətinə qarşı üsyan qaldırır. Koroğlu. Koroğlu Bülbül, SSRİ xalq artisti. Nigar Aslanova, Həsən Xan, Bünyətzadə, Azərbaycanın əməkdar artisti. Koroğluya ağır dərd üz verib. Mübarizə dostu, sevgilisi Nigarını Həsən Xanın casusları əsir götürüblər. Koroğlunun ürəyi ona, sevgilisinə can atır. Yadıma Nigar, getdi əldən ixtiyar. Sən çək orda min cəfa, biz gərək burda səfa. Oh.
Sevdim seni yarım, sen benim canım. Olmaz özge sevgilim senden ayrı, senden ayrı, senden ayrı. Hasan Han öz sarayında ziyafet geçirir.
fədakar nigarı bura niyə gətiriblər? Bıç sayəndə kəsilsin başım. Qəddar Həsən xan onu amansızlıqla edam edəcək. Oh,
Azərbaycanın incə sənət ustaları öz ilhamlarını doğma xalqına ithaf edirlər. Filmin sonu. Thank you.